Kanadaya gəlim yoxsa Amerikaya? Bu gün sizə tam aydınlığını göstərəcəyəm ki, hansı ölkəyə köçmək, yaşamaq və oradan təqaüdə çıxmaq daha məntiqlidir. Kanalı abunə olub videonu bəyən amma dostlarına göndərmə. İlk onu deyim ki, əvvəlsən lak gəlmək yolundan başlamalısan ki, bunlardan hansı sənə öz ölkəsinə gətirmək şansı verir. Kanadada çoxlu imigrasiya proqramları olduğu halda Amerikada bu çox azdır. Məsələn, sən Kanadaya yoldaşınla birlikdə təhsil almaq üçün gələndə həm təhsil almaq, həm işləmək hüququ alırsan. Yoldaşınsa təhsil almasa da qanuni iş icazəsi olur. Amerikada isə bu belə deyil. Vizaya müraciət edəyəndə təhsil alacaq adamın yoldaşına qanuni iş icazəsi vermirlər. Digər məsələ, Kanada çox böyük ölkədir. Dünyanın ən böyük ikinci ölkəsidir və əhalisi 39 milyondan azdır. Amerikan əhalisi isə daha çoxdur. Bu sənə qalır indi sakit yerdə yaşamaq yoxsa səs-küylü qarışıq yerdə. Təhlükəsizlik baxımından Kanada Amerikadan daha təhlükəsizdir. School shooting deyirlər, məktəbdə silahlı insidentlər. Amerikada tez-tez baş verir, Kanadada isə bu yoxdur. Nadir hallarda eşidə bilərsən ya da heç. Məktəbdə təhsil necədir deyə maraqlanırsansan sə övladların üçün, onda hər ikisini apar tutla. Heç bir ölkədə məktəbdə düzgün təhsil verilmir. Əksinə, homoseksualluq, marixuana, bu kimi şeyləri tətbiq edirlər. Bunu kim nə deyir desin, belədir. İnanmayanlar ibtidai siniflər üçün yay tapşırığı kitablarına baxın bu videoda. İş baxımından bə hansı yaxşıdır? Amerikada insanlar biznes yaratmaqdır, sayt hasil eləməkdir. Buna daha çox yönəliblər. Kanadada isə əsasən işdə vergi ver, pensiyaya çıx, qocalar evə rahat ölüm və son. Sosial müavinətlər Amerikada yox dərəcəsindədir. Kanadada isə həqiqənən artıq çoxdur. İnsanları idarə altında saxlayıb tənbəlləşdirməyə nə lazımdırsa, Trüdo hamsını eləyər. Amerikada isə sən ancaq pul qazanmalısan, dövlətdən əlini üzməlisən. İnsanlar bir-birinə bunu tətbiq eləyirlər. Diqqətli qulağa as. Dövlət demirəm, insanlar bir-birinə bunu tətbiq eləyir. Yoxsa dövlət istəyir ki, ancaq idarə altında saxlasın insanları. Bir çox insanlardan eşidirsiniz ki, Kanada vergi çoxdur deyirlər. Boş verin həmin insanları. Əgər vergi çoxdursa, işləmə. Bacarığın olsun, öz işini qur. Gəlir vergisində qanuni olaraq ən minimuma sal və bu səndən asılıdır. Yox, sənin biznes yaratmaq, idarə etmək bacarığın yoxdursa, onda gedib işdə vergini ver, sakitdir. Bu sistem belə işləyir. Yaşaış baxımından Kanadanın mayaməsi yoxdur. Sən qardan, yağışdan bezəndə gedib yay fəslinin olan yerdə dincəlmək istəsən Kanadada məcbur gözləməlisən ya da Kubaya, Meksikaya getməlisən. Bir də ki, Kubaya 7 günlü işəhət cəmi 1000 Kanada dollarıdır. Təhsil hansında daha ucuzdur? İndiyə qədər elədiyim araşdırmalardan və tələbələrlə müraciət elədiyimiz proqramlardan deyə bilərəm ki, Kanadada təhsil Amerikadan daha ucuzdur. Həm də Kanadada daha çox təqaüd proqramları var. Sığorta baxımından Kanadada tibbi sığorta çoxdur. Amerikada isə bahadır, həm də çox adam bunu eləmir. Ən vacib məsələ Əgər sən Amerika vətəndaşısansa, gələcəkdə Amerikadan çıxıb başqa ölkəyə köçəndə yenə də illik Amerikaya vergi ödəməlisən. Bütün Amerika vətəndaşlarında bu var, ikili vergi sistemi. Amma Kanada vətəndaşlarında belə şey yoxdur. Məsələn, Kanada vətəndaşlığı aldın, sonra Kanadadan tərk edirsən, başqa ölkədə yaşayırsansa, ancaq həmin ölkənin vergisini verirsən, Kanadaya yox. Amerikalılar isə hər iki ölkəyə vergi ödəməlidirlər. İndi sən fikirləşirsən ki, onda Kanadaya imigrasiya proqramları çoxdusa, əvvəl Kanadaya köçüb, oturum alın, vətəndaşlıq falan, ondan sonra Amerikaya köçərəm. Bu da mümkündür, çox adam da belə eləyir. Əgər sən də Kanada ilə inteqrasiya eləmək istəyirsənsə, linkdən ödənişli mentorluq proqramına yazıl, sənin üçün mentorluq eləyib proqramlara hazırlasdırım. Kanalı abunə olub videonu bəyən, amma dostlarınla paylaşma, görüşənədək.